Salam hörmətli izləyicilər, hörmətli qardaşlar. Xoş gördük hər birinizi. Hörmətli izləyicilər, bu gün aprel ayının 2-si 2025-ci il. Buyurun baxın, bax belə mal sahibinin dediyinə görə bir həftə doğmuş 4-cü qarna dişi balalı bir ney satılır. Südü səhər axşam 18 litr, qiyməti 3300 manata deyilir. Real alan olsa qiymətdə razılaşma yeri var. Buyurun baxın əziz qardaşlar. Kim almaq istəsə getsin yerində sağsın, yoxlasın, alsın. Ünvan Cəlilabad rayonu. Mal sahibinin dediyinə görə 4-cü qarına doğub, bir həftə doğub, dişi balalıdır. Südü səhər axşam 18 litr. Qiyməti 3300 manata deyilir əziz qardaşlar. Ünvan da Cəlilabad rayonu. Almaq istəyən qardaşlar əlaqə saxlayıb gedib yerində sağıb, yoxlayıb ala bilər. Buyurun bax.